Bugün ümumili lider Heydər Əliyevin anım günü Ağstafa rayonunda da qeyd olunub. İcra Hakimiyyəti aparatının məsul işçiləri, idarə müəssisə kollektivləri, ictimaiyyət nümayəndələri Ulu Öndərin abidəsi önünə gül dəstələri düzərək onun xatirəsini böyük hörmət və ehtiram hissi ilə yad ediblər. Sonra Heydər Əliyev mərkəzində Heydər Əliyevin həyat və fəaliyyətini əks etdirən fotostendlərdə haqqında həsr olunan kitablara baxış keçirilib. Dahi Şəxsiyyət adlı film nümayiş etdirilib. Sonda toplantı keçirilib və toplantıda Ulu Öndərin geniş və şaxəli ictimai-siyasi fəaliyyətindən söz açılıb. Bildirilib ki, milli liderin böyük fədakarlığı və siyasi təcrübəsi sayəsində ölkə iqtisadiyyatı günbəgün inkişaf edir, ardıcıl islahatların aparılması və neft sektorunda həyata keçirilən bir sıra layihələr öz daxilində iqtisadi vəziyyətin yaxşılaşmasına zəmin yaradıb və bu ölkədə qeyri neft sektorunun irəli getməsinə şərait yaradıb. Milli iqtisadiyyatımızın dayanıqlı inkişafı təmin edilib. Vurğulanıb ki, Heydər Əliyevin müdrik siyasəti nəticəsində bundan sonra da Azərbaycan inkişaf edəcək, saysız-hesabsız tərəqqiyə nail olacaq. Toplantıda milli liderin ruhuna dualar oxunub, ehsan sürəsi açılıb. Görkəmli siyasi lider xalqını candan artıq sevən, vətənpərvərliyi ilə hər kəsə nümunə olan milli lider vəfatının 16-cı il dönümündə də Ağstafada hörmətlə anılıb. Mədəniyyət sarayının açılışı zamanı və üzüm sahəsində üzümə baxış zamanı. Yenə yuxarı Göydəli kəndində birinci gəlişi 71-ci illəri əks etdirir. İkinci gəlişi isə 79-cu illəri əks etdirir. Qazax Mədəniyyət sarayının açılışı və bir sıra kampus və kompleks sarkozunda mənsub olduqları xalqı həmişə öndə aparmışlar və bu siyasi liderliyə xas olan xalqın qarşısında həmişə özünə əbədiyyət kimi isə qazanmış. Bu məlum bir faktor ki, tarixi şəxsiyyət. Onu hansı sahəyə göndərmişsə, Heydər Əliyev hamını sevindirdi, öz işinlə, öz əməksevərliyinlə. Heydər Əliyev bizim üçün mənəvi ruh mənbəyidir. Şəxsən mən Heydər Əliyevin hakimiyyəti dövründə təsir almışam.